61-ci sualda əvvəlcə tənasüb edirik. Deməli, 4-ün məxrəcinə 1 yazsaq, çarpaz şəkildə vuranda alırıq x üstə gəl y bərabərdir 4y. Y-i sol tərəfə keçirsək, 4y-dən y çıxırıq, x bərabərdir 3y alınır. Həmin bu ifadəni bizdən soruşulan kəsirdə x-in yerinə yazırıq. X-in yerinə 3y yazsaq, ifadə olacaq 3y çıx y. Böl 3y. Harada x var? Yerinə 3y yazdıq. 3y-dən y çıxırıq 2y. Məxrəcdə 3y olduğu kimi qalır. Y-lər ixtisar gedir. 3-də 2 olur cavab. 61-də doğru cavab olacaq D variantı. 62-ci sualda qarışıq dövrünlük kəsiri verilib. İlk öncə ona çeviririk adi kəsirə. Məxrəcdə bilirdik ki, mötərizənin içindəki rəqəmlərin sayı qədər 9 yazılır. 2 dənə rəqəm olduğuna görə 2 dənə 9 yazırıq. Virgüllə mötərizənin arasındakı rəqəmlərin sayı qədər 0 artırılır. Sona, deməli, məxrəc 990 olacaq. Sürətdə isə əvvəldən deyək ki, bütün ikinci dövrə qədər, ikinci mötərizəyə qədər olan bütün ədəddən, yəni 121-dən çıxırıq. Birinci mötərizəyə qədər, yəni dövrə qədər olan ədədi, yəni 1. Deməli, alındı kəsir 990-da 120. Sıfırları ataq, yəni ona belə sürətlə məxrəci. 3-ə ixtisar olunur gördüyümüz kimi. 3-ə ixtisar eləsək, sürətdə 4, məxrəcdə 33 alınacaq. Daha sonra toplayırıq həmin bu kəsiri 11-də 6 ilə. Deməli, mən 33-dən 4-ün üzərinə gəlməliyəm 11-də 6-nı. Məxrəcləri bərabərləşdirirəm. İkinci kəsin sürət və məxrəcini 3-ə vuracam. Alınacaq 33-də 18. Kəsirləri toplasam 33-də 22 alınır. 11-ə ixtisar olunur. 3-də 2 alınır cavab. Deməli, 62-də doğru cavab olacaq B variantı. 63-də kökün daxilindəki ifadələrə baxıram. Birinci kökün daxilindəki ifadə x çıx a-nın mötərizə kvadratını verir bizə. Üstəgəl, ikinci kökün daxilindəki ifadə isə x üstəgəl b-nin kvadratıdır. Köklə kvadratı ixtisar aparıram. Qalan ifadəni yazırıq modulun daxilində. Çünki dərəcə cüt olduğuna görə kökdən mənfi ədəd çıxa bilməz. Modulda yazırıq ki, ifadəni, ifadənin qiyməti mənfi olsa belə modul onun işarəsini müsbət eləsin. Eyni qayda ikinci kökə dairdir. Köklə kvadrat gedir, x üstə gəl b yazılır modulun daxilində. Moduldan ifadələri çıxarmaq üçün işarəsini bilməliyik. Əgər modul daxilindəki ifadənin işarəsi müsbətdirsə, moduldan olduğu kimi çıxacaq ifadə, mənfidirsə, əksi çıxacaq. Birinci şərtə baxıram, x kiçikdir, a verilib. X a-dan kiçikdirsə, deməli, x-dən a-nı çıxanda mənfədə dalınır. Bu halda moduldan bu ifadənin əksi çıxır, yəni a çıx x. X çıx a-nın əksi oldu, a çıx x. Üstəgəl. İkinciyə baxıram, x böyükdür, mənfi b yazdı. Bunu belə də eləyə bilərik. Bu mənfi b-ni keçirsək bərabərsizliyin sol tərəfinə, x üstə gəl b, böyük 0 alınır. Bu da x üstə gəl b-nin müsbət olmağı deməkdir. Deməli, x üstə gəl b ikinci modulun daxilində müsbətdir, olduğu kimi çıxacaq moduldan. X-lər əks ədədlər olduğuna görə cəmi 0-da islah olunur, qalan ifadə olur a üstə gəl b şəklində. Deməli, doğru cavab olacaq D variantı. 64-cü sualda bərabər yanlı 3 bucaq çəkirik. Yan tərəf 10 cm verilib. Oturacaq 16 cm verilib. Oturacağa çəkilmiş medianın uzunluğunu tapın. Median biz bilirik ki, təpə nöqtədən qarşıdakı tərəfin orta nöqtəsi ilə birləşdirən parçadır. 3 bucaq bərabər yanlı olduğuna görə qaydaya əsasən oturacağa çəkilən hündürlük median təmbülən üst üstə düşür. Yəni, mən oturacağa median çəkirəmsə, çəkdiyim o median həm tərəfi yarıya bölür, median olduğuna görə 16-nı yarıya böldü 8-8, həm də hündürlüyü olduğuna görə 90 dərəcəli bucaq alınır burada, həm də bu parça təmbüləndir. Burada bizə təmbülən olmağı vacib deyil. Baxıram, bərabər 3 bucağın bir tərəfinə düz bucaqlı 3 bucaq alınıb, hipotenuz 10-dur, katetin biri 8-dir, bizə digər kateti tapmaq lazımdır. Pifaqor teoreminə əsasən x-in kvadratını tapmaq üçün 10-un kvadratından çıxmalıyıq 8-in kvadratını. 10-un kvadratı 100, 8-in kvadratı 64, 100-dən 64 çıxanda x kvadratı bərabərdir 36 alınır, 36 da 6-nın kvadratıdır. Doğru cavab olacaq A variantı. 65-ci sualda kvadrat tənliyin kökləri x1 və x2 ilə işarə olunub. Əvvəlcə bizdən soruşulan ifadəni sadələşdirək. Ortaq məxrəcə gətirirsək, ortaq məxrəc məxrəclərin hasili olacaq. Birinci kəsin sürət və məxrəcini x2-nin kvadratına vururam.
Məxacı vurdum. Sürəti də vuranda elə x2-nin kvadratı alınır. Çünki biri nəyə vursa, həmin ədədin özü alınacaq. Üstə gəl, birincini də vur, ikincini də vururam x1-in kvadratına. Məxacdakı ifadə x1 vur x2-nin ümumi kvadratı şəklində göstərilə bilər. Sürət isə əlavə düsturdur, müxtəsər vurma düsturu. Onu mən yaza bilərəm. x1 üstə gəl, x2-nin kvadratı çıx 2x1, x2 şəklində. Belə bir düstur var idi köməkçi düsturlarda. Daha sonra Viet düsturuna əsasən ifadələrin qiymətini yazacağım yerinə. Tənliyə baxırıq. Tənlikdə A3, B1, C-1-dir. Viet düsturuna əsasən köklərin cəmi mənfi B böl A olduğuna görə mənfi 1 böl 3. Köklərin hasili C böl A olduğuna görə mənfi 1 böl 3. Həmin bu qiymətləri sadələşdirdiyimiz ifadədə yazırıq yerinə. Məxrəcdə x1 vur x2. Qiyməti mənfi 3-də 1-dir. Kvadrata yüksəltdikdə alınacaq 9-da 1. Sürətdə x1 üstə gəl x2-nin kvadratı. Yəni, mənfi 3-də 1-in kvadratı 9-da 1. Çıx. 2-ni vururuq x1, x2-nin hasilindən. Yəni, 2-ni vururuq mənfi 3-də 1. 2 mənfini vuranda müsbət olduğuna görə toplama yazacağım. 2-ni 3-də 1-ə vuranda alınacaq 3-də 2. Daha sonra sürətdəki kəsirləri toplayaq. İkinci kəsirin 3-də 2-nin sürət və məxrəcini 3-ə vururam. Məxrəcləri eyniləşdirmək üçün 9-da 6 alınacaq. 9-da 1 ilə toplayanda alınacaq 9-da 7. Bu 9-da 7-ni bölməliyəm məxrəcə, yəni 9-da 1-ə. Kəsirlərin bölünmə qaydasına əsasən ikinci kəsri tərsinə çevirəcəm. 9-lar ixtisar gedəcək, deməli doğru cavab 7. 65-də D variantı. 66-da tənliyin kökünü tapmaq üçün x-i tapmalıyıq biz buradan. 6-nı keçirirəm, bərabərliyin sağ tərəfinə müsbət 6 olacaq. X-i tapmaq üçün 6-nı bölməliyəm A-ya. A-nın neçə tam qiymətində tənliyin kökü tam ədəddir. Tam ədədlər bilirik ki, biz natural ədədlər, onların əksi və 0 bu ədədlərdir. Deməli, mən A-nın yerinə elə qiymət yazmalıyam ki, x tam ədəd olsun. Yəni, 6-nın bölənlərini yazmalıyam. 6-nın tam bölündüyü ədədləri. Həm müsbət, həm də mənfi bölənlər. Deməli, 6 1-ə bölünür. Müsbət mənfi olduğuna görə plus minus 1 yazacağım. 2-yə bölünür. Plus minus 2, 3-ə və 6-yə bölünür. Deməli, həm müsbət, həm mənfiləri, yəni bütün tam ədədləri nəzərə alsaq, 8 dənə ədəd alınır buradan. Deməli, doğru cavab 66-da D variantıdır. 67-ci sualda A ədədinin B faizi 8-dir. Yəni, A-nı B-yə vurub 100-ə bölsək, bərabərdir 8 alınır. Buradan tənasüb kimi baxsaq ifadəyə, AB bərabərdir 800. B ədədinin C faizi 6-dır. Yəni, B-ni C-yə vurub 100-ə böldükdə 6 alınır. Buradan tənasübdən alırıq. BC bərabərdir 600. Bizə lazımdır A bölünsün C nisbətini tapmaq. Aldığımız bu iki dənə tənliyə sistem kimi baxıb tərəf-tərəfə bölsək, böləndə B-lər ixtisar gedəcək. Sol tərəfdə qalacaq A böl C bərabərdir. Sağ tərəfdə 800-dən 600-ün hər ikisi 100-ə bölünür, sıfırları atırıq. 8 böl 6, 2-yə ixtisar etsək 4 böl 3. Deməli, A böl C nisbəti 4 böl 3-ü verir. Yəni, doğru cavab olacaq Y variantı. 68-ci sualda burada şəkildə qarşılıqlı bucaqlar var. İşarələdim o bucaqları. O bucaqlar bərabər olduğuna görə şəkildə gördüyümüz 2 dənə 3 bucağın, yəni yuxarıdakı və aşağıdakı 3 bucağın digər bucaqlarının cəmi eyni olmalıdır. Çünki 3 bucaqda bütün bucaqların cəmi 180 dərəcədir. Əgər bir bucaq eynidirsə, deməli digər 2 bucağın cəmi də eyni olmalıdır. Yəni 40 üstə gəl alfa bərabər olmalıdır. Beta üstə gəl 60. Burada 40-ı keçirək sağ tərəfə, mənfi ədəd alınmasın deyə kiçik bölün yanına keçiririk. Beta da keçəcək onda sol tərəfə. Alfa, beta sola keçdiyinə görə işarəsi dəyişəcək. Çıx beta bərabərdir. 60-dan 40-ı çıxacaq 20 dərəcə. Deməli, bizdən soruşulur alfa çıx beta, cavab olur 20 dərəcə. Doğru cavab Y variantı. 69-cu sualda ifadədə baxırıq. Əvvəlcə x çıx 2y, 2y çıx x bu ifadələrə. Bu ifadələr bir-birinin əksidir. X çıx 2y-in əksi 2y çıx x-dir. Hər ikisinin qüvvətində 3 olduğuna görə biri müsbət olsa, o birisi də mənfi olacaq. Çünki müsbəti kuba yüksəldəndə müsbət alınır, mənfini kuba yüksəldəndə mənfi alınır. Deməli, bunlar əks ədədlər olduğuna görə cəmi 0 verir bizə. Yəni, bu ikisi islah olunacaq. Daha sonra digərlərini sadələşdiririk. Qalan ifadədə birinci mötərizə x çıx y-in kvadratıdır. Yerlərini dəyişib dedim mən sadəcə. Kvadratı müxtəsər vurma düsturuna görə açsaq,
x kvadratı çıx 2xy üstə gəl y-nin kvadratı alınır. Üstə gəl x çıx y x üstə gəl y vuranda yenə də müxtəsər vurma düsturuna əsasən x kvadratı çıx y kvadratı üstə gəl 2xy olduğu kimi yazırıq. Bərabərdir. Y kvadratları biri müsbət biri mənfidə islah olunur. 2xy biri müsbət biri mənfidə islah olunur. X kvadratı ilə x kvadratının cəmi qalır. Onların cəmi də bizə verir 2x kvadratı. Doğru cavab B variantı. 70-ci sualda modulların cəmi 10-a bərabərdir. Hansı iki ədədi götürə bilərik ki, modulların cəmi 10 olsun? Daha doğrusu bunlar əks ədədlərdir. Onu da nəzərə alırıq. A çıx 6 ilə 6 çıx A-dır modulun daxilində. Deməli, bu ədəd ancaq 5 ola bilər və yaxud mənfi 5 ola bilər ki, iki əks ədəd, biz 5 ilə mənfi 5 düşünə bilərik ki, onların modullarını toplayanda 10 alınsın. Başqa iki əks ədəd götürsək, onların cəmi 10 eləməyəcək. Məsələn, 3 mənfi 3 götürsək, onların modullarını toplayanda 6 eləyir. 4 mənfi 4 götürəndə modullarının cəmi 8 eləyir. Ona görə bu modul daxilindəki ifadə ya 5 ya da mənfi 5-dir. Yəni, biz belə yanaşa bilərik. A çıx 6-nı 5 götürsək, bu halda A-nın qiymətini tapmaq üçün 5 ilə 6-nı topluyuruq 11 və yaxud A çıx 6-nı mənfi 5 götürürəm. Bu halda mənfi 6 sağa keçir, müsbət 6, mənfi 5-in üstünə 6 gələndə 1. Deməli, A-nın qiyməti 11 və 1 ola bilər. Bizə köklərin cəmini soruşduğuna görə 11 ilə 1-in cəmini tapırıq, 12. Doğru cavab C variantı. 71-ci sualda diaqramdan ABCD-nin işarəsini götürüb qoyuruq yerinə. İfadədə x üstü A, yəni x üstü 8. Vur, x üstü mənfi B, yəni mənfi 3, böl. X üstü D, yəni X üstü 10. Məxrəcdə X üstü mənfi C, yəni mənfi 7. Bərabərdir. Sürətdə əsaslar eyni olduğuna görə arada vurma bölmə varsa, vurma olduqda qüvvət üstləri toplanır, bölmə olduqda çıxılır. 8 ilə mənfi 3 topladıqda müsbət 5, 5-dən 10 çıxanda X üstü mənfi 5 alınır sürətdə. Məxrəcdə isə X üstü mənfi 7-dir. Əsaslar eyni olduğuna görə bölmə olduqda qüvvət üstləri çıxılır, mənfi 5-dən mənfi 7-ni çıxdı. Da müsbət 2 alınır. Deməli, doğru cavab olacaq Y variantı. 72-ci sualda tənasüb əldə etmək üçün çarpaz vururuq hədləri bərabərləşdiririk. Yəni, kənar hədlərin hasili bərabərdir. Orta hədlərin hasilini 3-ü 7-yə vurduq, 21. X-ə tapmaq üçün 21-i 5-ə bölürük. 4 tam 10-da 2. Doğru cavab C variantı. 73-cü sualda əbublar, 2 ədədin əbubu verilib bizə 3000. Deməli, əbubu tapanda biz bilirik ki, ədədlərin ortaq vuruqlarını tapırıq. Ortaq vuruqlarının hasili də əbub. Ona görə bu 3000-in vuruqları ayırsaq, onun vuruqlarının neçə olduğunu bilsək, ortaq vuruqlarda həmin M-lə N-in daxilindəki vuruqlar olacaq. Oradan X, Y, Z-i tapa biləcəyik. 3000-i vuruqları ayırmaq üçün mən bu şəkildə göstərirəm. 3 vur 1000. 1000 də 10-un kubudur. 3 sadə ədəddə olduğu kimi qalır. Onu 2 vur 5 şəklində parçalaya bilərik. Qüvvəti də olduğu kimi olacaq. 2 üstü 3, 5 üstü 3. Deməli, 3000 ədədi bu şəkildə vuruqlara ayrıldı. Buradan görünür ki, 3 vuruğu 1 dənə olmalıdır ortaq. Yəni, M ilə N-də 3 vuruğundan 1 dənə olmalıdır. Baxıram ki, M-də 3-dən 2 dənədir, 3 üstü 2-dir. N-də isə 3 üstü Z yazılıb. Əgər ortaqları 1 dənə olmalıdırsa, deməli, Z-in qiyməti 1-dir. Ki, N-in qiymətində 3 1 dənədir, o birisində 2 dənədir, ortağını götürəndə birini götürürük, yəni qüvvəti az olanı. 2 vuruğuna baxıram, 2-dən 3 dənə olmalıdır ortaq. M-də 2-dən 4 dənədir, N-də isə 2 üstü Y yazılıb. Deməli, ortaq vuruq 3 dənədirsə, Y-in qiyməti 3-dür. 5-dən 3 dənə olmalıdır ortaq, M-də 5 üstündə X yazdıb bilmirəm, sağ tərəfdə isə N-də 5 üstü 6-dır. Ortaq vuruğun 3 dənə olması üçün deməli X 3 olmalıdır. Bizə X, Y, Z hasılı lazımdır, bu 3 ədədi bir-birinə vurduqda cavab olur 9, yəni 73-də B variantı. 74-cü sualda biri digərinin 20% olan bucaqlardan gedir söhbət. 20%-i biz kəsrə çevirsək, 5-də 1 eləyəcək. Yəni, 20% şəklində göstərib ixtisar etsək, 5-də 1 alınır. Yəni, bucaqlardan biri digərinin 5-də 1 hissəsidir. Bunu başqa şəkildə belə göstərə bilərik ki, bir bucaq digərindən 5 dəfə kiçikdir. Onda kiçik bucağı x ilə işarə etsək, böyük bucaq 5x olacaq. 5 dəfə kiçik olduğuna görə x 5x-dən. Böyük bucağı 5x şəklində yazıram. Uyğun tərəfləri perpendikulyar olan bucaqların qaydası o idi ki, o bucaqları
ya bərabər olmalıydı, ya cəmləri 180 dərəcə olmalıdır. Burada x ile 5x təbii ki bərabər ola bilməz, cəmləri 180 dərəcədir. Yəni yazırıq x üstəgəl 5x bərabərdir 180, 6x bərabərdir 180. Buradan x'in qiymətini tapırıq. 180'i böldüyü 6'ya alındı 30 dərəcə. Deməli, bizim tapdığımız birinci bucaq olur 30 dərəcə. İkinci bucaq 5x olduğuna görə 5'i 30'a vururuq, alınır 150 dərəcə. Deməli, bucaqlar 30 və 150'dir. Bu bucaqların fərqi soruşulursa 150'dən 30'a çıxırıq 120 dərəcə. Deməli, doğru cavab olacaq A variantı. 75-ci sualda əvvəlcə 110 dərəcəli bucağın qonşu bucağını tapa bilərəm, daxili bucağı. Cəmi 180 dərəcə olduğuna görə 180-dən 110 çıxırıq, 70 dərəcə alınır. X isə burada digər xarici bucaqdır və biz qaydaya əsasən bilməliyik ki, bir xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Bu qonşu olmayan bucaqlar, daxili bucaqlar 40-la 70 olduğuna görə onların cəmi 110 edir. Deməli, X-in qiyməti olacaq 110 dərəcə. Doğru cavab D variantı. 76-cı sualda 3 bucağın tərəflərinin orta nöqtələrini birləşdirdikdə orta xətləri alınır. Bu şəkildə çəkə bilərik təxmini. Və burada görürük ki, 4 dənə daxildə balaca 3 bucağı alınır və o 3 bucaqların hər biri bir-birinə bərabərdir. Və qaydaya əsasən biz bilməliyik ki, bu 3 bucaqlardan hər birinin perimetri böyük 3 bucağın perimetrinin yarısı olur. 2-də 1 hissəsi olur. Bizə bu 3 bucaqlardan birinin perimetri 36 verilib, onda böyük 3 bucağın, yəni ABC 3 bucağının perimetri olacaq 72. Və tərəflərin nisbəti 5, 3, 4 olduğuna görə 5x, 3x, 4x'in cəmini 72'ye bərabər eləməliyik. Çünki perimetr bütün tərəflərin cəmidir. 5, 3, 4'ün cəmi 12, 12x bərabərdir 72. Buradan x'in qiyməti tapılır, 72, 12'ye bölünür 6. Bizə böyük tərəfin uzunluğu lazımdır. Böyük tərəfdə 5x olaraq götürdüyümüzə görə 5'i 6'ya vururuq, olur 30. Deməli, 76'da doğru cavab olacaq 30. 77-ci sualda ilk öncə verilən birinci tənlikdə sadələşdirmə aparırıq. 3 anın məxrəcində bilirik ki, 1 var. Ortaq məxrəci gətiririk, çünki kəsrlərin arasında çıxma əməli var. Ortaq məxrəc A-dır. Deməli, birinci kəsrin məxrəcinin A olması üçün sürətini də A-ya vurmalıyıq. 3 anı A-ya vurduqda alınacaq 3 anın kvadratı. Çıx. Digər kəsrin məxrəci A-dır. Sürəti heç nəyə vurmağa ehtiyac yoxdur. 4 olduğu kimi qalır. Bərabərdir 5. Burada 5-in məxrəcinə 1 yazsaq, yenə çarpaz şəkildə vursaq tənasüb şəklində alırıq ki, 3a kvadratı çıx 4 bərabər olmalıdır 5a-ya. Bu ifadəni saxlayırıq burada. Daha sonra bizdən soruşulan ifadə ki var, orada sürətdən ortaq vuruq kimi 3a-nı çıxarırıq mötərizənin xaricinə. Mötərizə daxilində qalacaq 3a kvadratı çıx 4. Məxrəcdə 2a kvadratı olduğu kimi qalır. 3a kvadratı çıx 4 tapdığımız ifadədir. Onun qiyməti 5a-dır. Yəni bu ifadəni gətirib yerinə 5a yazırıq. 3a-nı vururuq 5a-ya. Alınır 15a-nın kvadratı. Böl 2a-nın kvadratı. A kvadratları ixtisar olunur. 15-i 2-yə bölürük. 7,5. Deməli 77-də doğru cavab olacaq 7,5. 78-ci sualda çoxluqlarda bizdə belə bir düstur var idi. Çünki birləşmədəki elementlərin sayı, ayrı-ayrı çoxluqdakı elementlərin sayını topluyurduq. Çıxırdıq kəsişmədəki elementlərin sayını. A kəsişmə B. Burada məsələdə bizə verilib ki, A ilə B-nin kəsişməsi boş çoxluqdur. Yəni kəsişmədə heç bir element yoxdur, sıfırdır. Bu halda birləşmədəki elementlərin sayı ayrı-ayrı çoxluqlardakı elementlərin sayları cəminə bərabərdir. Yəni 2x üstə gəl 1 ilə 3x üstə gəl 4-ün cəmi verməlidir bizə birləşmədəki elementlərin sayını. Yəni x üstə gəl 17-ni. Sadələşdirsək, sol tərəfdə alınacaq 5x üstə gəl 5 bərabərdir x üstə gəl 17. Bu tənliyi həll etsək, x-ləri bərabərin bir tərəfinə yığırıq, 5x-dən x çıxırıq 4x, 17-dən 5 çıxırıq 12. Buradan x-in qiymətini tapmaq üçün 12 4-ə bölünür 3. Deməli, 78-də doğru cavab olacaq 3. 79-cu sualda tənliyi həll etməliyik. Əvvəlcə mötərizəni açaq. Dördü vururuq mötərizəyə. Alınır 4x çıxılsın 20. Burada mən xərcdə 2 olduğuna görə kəsrin tənliyin hər tərəfini 2-yə vururam mən ki, kəsirdə ədəd qalmasın. Hər bir həddi tək-tək 2-yə vuracam. 3x 2-yə vururam 6x. Üstə gəl. 1 2-yə vururam 2. Bərabərdir. X bölü 2-ni 2-yə vuranda 2-lər ixtisar gedəcək, qalacaq x.
4x2'ye vururam 8x, 22'ye vurdum 40. Tənlik daha sadə formaya gəldi. 6x, x, 8x. Bu üçünü bir qruplaşdıracaq. Sağ tərəfdə x ilə 8x-in cəmi 9x-dir. 6x-i digər tərəfə keçirsək, çıxırıq, qalır 3x. Bərabərdir. 40-ı da keçirsək digər tərəfə, işarəsi dəyişib müsbət 40 olur. 2 ilə toplanır, olur 42. X-i tapmaq üçün 42-ni 3-ə bölürəm, 14. Deməli, 79-da doğru cavab olacaq 14. 80-ci sualda kvadrat üçədinin ən kiçik qiymətini veriblər bizə 12-yi, A-nı tapmalıyıq biz. Bu kvadrat üçədini tam kvadrata ayırmaqla yaza bilərik. X kvadratı çıx 6x görürəmsə, mən bunu x çıx 3-ün mötərizə kvadratı kimi düşünürəm. Çünki açılışda x kvadratı çıx 6x alınır. Üstə gəl A sərbəstədir, onu daha sonra biz uyğunlaşdıracaq. Üstə gəl, burada hansısa ədəd olmalıdır. Ən kiçik qiyməti tap deyirsə, 12 veribsə, deməli, ən kiçik qiymət burada yazılırdı, 12. Çünki bu ifadədə kvadratın ala biləcəyi ən kiçik qiymət 0 idi. Yəni, bu həddi biz tamamilə ixtisar edirdik, 0 aparırdıq. Üstə gəl, nə qalırdısa, o ən kiçik qiyməti göstərirdi. Burada 12 qaldığına görə ən kiçik qiyməti 12 olub, belə deyək. İndi bizə lazımdır A-nı tapmaq. A bunun açılışındakı o sərbəst həddir. Deməli, biz bu ifadəni tam olaraq açıb sadələşdirsək, x kvadratı çıx 6x üstə gəl 9 alınacaq müxtəsər vurma düsturuna görə, üstə gəl kənarda 12 var. 9 ilə 12-nin cəmi 21 eləyir. Deməli, bunu uyğunlaşdırsaq misala, x kvadratı çıx 6x üstə gəl 21 alınmalıdır. Bu o deməkdir ki, A-nın yerində 21 olacaq. 81-ci sualda üçbucağın tərəfləri arasındakı əlaqəyə görə, üçbucaq bərabərsizliyinə görə hər hansı bir tərəf qalan iki tərəfin fərqi ilə cəminin arasında yerləşməlidir. 12 ilə 8-in fərqi 4, 12 ilə 8-in cəmi eləyir 20. Bizə lazımdır perimetrin ala biləcəyi ən böyük qiyməti tapmaq. Deməli, bir tərəf 8, bir tərəf 12-dir, üçüncü tərəfi tapmalıyıq. Perimetrin böyük qiyməti alması üçün tərəf də mümkün qədər böyük olmalıdır. Bu şərti ödəyən ən böyük ədəd 19-dur. 4 ilə 20-nin arasındakı ən böyük tam ədəd 19-dur. Deməli, üçüncü tərəfin qiymətini 19 götürürəm. Perimetri tapmaq üçün 3 tərəfi topladığıma görə 12 ilə 8-in cəmi 20, 19 gəldim 39. Deməli, 81-də doğru cavab olacaq 39. 82-ci sualda birinci kökdən ikinci kökə baxaq. Birinci kökün daxilindən 3-ü mötərizə xaricinə çıxarsam alınır 6 çıx 6. İkinci kökdən 5-i mötərizə xaricinə çıxarsam alınır 6 çıx A. Gördüyümüz kimi bu A çıx 6 ilə 6 çıx A əks ədədlərdir. Əks ədədlər olduğuna görə bu deməkdir ki, yəni ədədin biri müsbətdir, o birisi də həmin ədədin mənfisidir. Kökün daxilində dərəcə cüt olduğuna görə kökün dərəcəsi cütdür. Deməli, kökün daxilində mənfi ədəd ola bilməz. Deməli, bunlar əks ədədlər ola bilməz. Əks olsa, gərək kökün birinin daxilində mənfi ədəd alınsın. Bu da mümkün deyil. Bu, o deməkdir ki, bu A çıx 6 sıfıra bərabər olmalıdır. Yəni, kökün daxilindəki ədəd sıfır olmalıdır ki, sıfırın əksi ilə yoxdur. Yəni, ona mənfi olan, işarəcə mənfi olan bir ədəd yoxdur. Deməli, bu kök qiyməti sıfır olmalıdır ki, ifadənin mənası ola bilsin. O halda bu kök də sıfıra bərabərdir, digər kök də sıfıra bərabərdir. Və sıfır olması üçün də təbii ki, A-nın yerinə biz 6 yazmalıyıq ki, kökün içərisi sıfır olsun. Deməli, A-nın yerinə 6 yazıb, 3-cü kökün daxilindəki ifadəni hesablamalıyam. A-nın yerinə 6 yazsaq, 2 vur 36. Üstə gəl 28, üstə gəl 6. Hesablayırıq, 2-nin 36-ya vuranda 72, üstünə 28 gəlirik 100, üzərinə 6 əlavə edirik 106. Deməli, cavab olacaq kök altında 106. 83-cü sualda biz ifadəni çox ədədləri vuruqlara ayırmalıyıq. Birinci çox ədliyə baxaq. Birinci M çox ədlisində X ortaq vuruqdur. X-i mötərizə xaricindən çıxaracaq. Qalacaq 2x-in kvadratı çıx 7x üstə gəl 3. Bu şəkildə. Və biz bu çox ədlini vuruqlara ayıracaq. X olduğu kimi qalır. Mötərizə daxilindəki kvadrat üçədlidir. Onu vuruqlara ayırmaq üçün biz artıq kvadrat tənliyi keçdiyimizə görə köklərini tapıb o şəkildə vuruqlara ayıra bilərik. Parçalama üsulundan da istifadə etmək mümkündür. Və yaxud bu şəkildə. Məsələn, parçalama üsulundan etsək, deyək 2x kvadratı çıx 6x çıx x üstə gəl 3.
bu formada yaza bilərik. Yəni, mənfi 7x-i mənfi 6x çıx x şəklində yazsın. Burada 2-2 qruplaşdırıb vuruqları ayıra bilərik. Digər üsulu da deyim. Deməli, digər üsulla etmək üçün biz əvvəlcə diskriminantı və kökləri tapmalıyıq. Kvadrat tənli kimi baxsaq, mötərizə daxilindəki ifadəyə. Kökləri tapandan sonra A vurur, x çıx x1, x çıx x2. Bu şəkildə vuruqları ayıra bilərik. Yəni, eyni nəticəyə gələcək indi aldığımızla. Bərabərdir. X vurulsun. Bu iki ədi bir qruplaşdırıram, digər iki ədi bir qruplaşdırıram. İlk iki əddən 2x-i çıxarıram mötərizənin xaricinə. Mötərizə daxilində qalır. X çıx 3. Çıx. Digər iki əddə ortaq vuruq yoxdur. Mənfi 1-i mötərizə xaricindən çıxarıram. Təbii ki, işarə dəyişəcək. X çıx 3. Bərabərdir. X vur. X çıx 3 ortaqdır. Digər mötərizədə qalır. 2x çıx 1. Uyğunlaşdırsaq. A çox hədisinin daxilində olmalıdır bu vuruqlar. Deməli, x burada tək olan m-dir. Deməli, belə çıxır ki, m-in qiyməti x-ə bərabərdir. Yazaq kənarda. X çıx 3, 2x çıx 1. 2x çıx 1 həddi gördüyümüz kimi burada var. Deməli, x çıx 3 həddi də ortada olmuş olacaq. Bu halda da c-nin qiyməti olmalıdır 3. Daha sonra keçirik n çox hədisinə. N çox hədisində gördüyümüz kimi ortaq vuruq y-dir. Y-i mötərizə xaricinə çıxarırıq. Mötərizə daxilində qalacaq x kvadratı çıx 9. Onu da vuruqlara ayırsaq x çıx 3, x üstə gəl 3 alınır. Uyğunlaşdırsaq b-nin daxilində y tək olan hədd gördüyümüz kimi burada n-dir. Deməli n y-ə bərabərdir. Ortaq artıq tapmışdım x çıx 3 idi. Bu hissələri yazdıq. X üstə gəl k-da, x üstə gəl 3-ə uyğun olduğuna görə oradan da k-nın qiyməti müsbət 3 tapılır. Daha sonra bu tapdıqlarımızı bizdən soruşulan kəsirdə yazırıq yerinə. C üstə gəl k. Yəni C 3-dür, k-da 3-dür. 3-ün üstünə 3 gəldik, 6 üstə gəl. M üstə gəl n, yəni x üstə gəl y. Məxəcdən də 2-ni mötərizə xaricinə çıxarsaq yenə x üstə gəl y qalır. X üstə gəl y-lər ixtisar gedir. 6 üstə gəl 2-də 1. Yəni 6 üstə gəl 0,5. Cəmini tapanda olacaq 6,5. 9 cavab 83-də 6,5. 84-cü sualda ardıcıl cüt ədədlərin əbobları həmişə 2-yə bərabərdir. Bu bir qaydadır. M ədədini biz 2x, n ədədini 2x üstə gəl 2 şəklində göstərə bilərik. Çünki cüt ədədlər 2x şəklində, 2 par şəklində göstərilirdi. Ardıcıl olduğuna görə digər həddi tapmaq üçün üzərinə 2 əlavə edirik. Bunları yazsaq yerinə. Deməli, əbobun yerinə 2 yazırıq. M-in yerinə 2x, n-in yerinə 2x üstə gəl 2. Alınır belə bir tənlik. 4x bərabərdir. 24-dən 4 çıxırıq. 20, x-in qiyməti olacaq 5. X 5-dirsə, deməli, M-in qiyməti 2 vur 5 olduğuna görə 10 olacaq. Avtomatik digər ədəd 12 olacaq. Bizə lazımdır M-in hasını tapmaq. 12-ni 10-a vururuq, 120. Doğru cavab olacaq 84-də 120. 85-ci sualda irrasional ədədləri seçməliyik cədvəldən. İrrasional ədədlər sonsuz dövrü olmayan onluq kəsir şəklində göstərilən ədədlər idi. Kökdən çıxmayan ədədləri nümunə kimi göstərə bilərik. Burada irrasional ədədlərdən biri 7, riyazi sabitlərdən biri, təqribi qiyməti 2,7. Digəri 2 kökdə 5-dir, kökdən çıxmayan, digəri isə kök altında 50-dir. Deməli, 3 dənə ədəd var irrasional olan. Bütün ədədlər isə 8 dənədir. Bizdən soruşulur ki, neçə faiz irrasional ədədlərdir? Yəni 3 8-in neçə faizidir? Bunu tapmaq üçün 8-də 3-ü vurmalıyıq 100-ə. Faizlə ifadə etməliyik. 4-ə ixtisar edəcək 2, 25. 25-i 3-ə vururuq 75. 75-i 2-yə bölürük. Düzgün cavab olacaq 37, tam 10-da 5.